Uşaq gənclər şahmat məktəblərinin Respublika birinciliyinin zona mərhələsi bir həftə davam edəcək. Bu müddət ərzində Cənub rayonları ilə yanaşı paytaxtın iki komandası da mübarizə aparacaq. 11 turdan ibarət olacaq zona mərhələsində hər komandada 6, 4 oğlan, 2 qız şahmatçı yarışacaq. Birincilik Beynəlxalq Şahmat Federasiyasının qaydalarına əsasən komandalar arasında dairəvi sistemlə keçiriləcək. Bu yarışda 12 komanda iştirak edir. Bizim bölgəmizi əhatə edən 10 komanda, bir də Bakı şəhərindən 2 komanda bu zona yarışında iştirak edir. Zona birinciliyinin keçirilməsinə ümumi rəhbərlik Təhsil Respublika Mərkəzi tərəfindən həyata keçirilir. Yarışlar mərkəzin təyin etdiyi baş hakimlər və hakimlər tərəfindən idarə olunacaq. Qarşılaşmalarda hər bir şahmatçıya hər görüş üzrə 120 dəqiqə vaxt verilir. Hər komandaya qələbəyə görə 2, heç-heçəyə görə 1, məğlubiyyətə görə isə 0 xal veriləcək. Yarışda birinci və ikinci yeri tutan komandalar çempionatın finalında iştirak etmək hüququ qazanacaqlar. Yarışı keçirməkdə məqsəd Respublikada ən güclü məktəb komandasını təyin eləmək, yəni bu yarışın final mərhələsində, qalib gələn komanda Respublika çempionu adını qazanacaq və ölkəmizi Dünya Olimpiadasında təmsil eləmək hüququ qazanacaq. Respublika çempionatının zona mərhələsi Cənub bölgəsindən başqa 5 zonada keçirilir. Məhəmməd Rzayev, Elnur Ələkbərov, Elnur Abdullayev, Lənkəran.